Aktyor Azərbaycanın xalq artisti Şöhrət Ordenli Həsən Məmmədov 1938-ci il noyabrın 22-si Salyanda anadan olur. Məktəbi bitirdikdən sonra Azərbaycan Dövlət Universitetinin fizika-riyaziyyat fakültəsinə daxil olsa da, ikinci kursda təhsilini yarımçıq qoyub müxtəlif teatrların yardımcı heyətlərində aktyorluq edir. Daha sonra Azərbaycan Dövlət Teatr İnstitutunun dram və kino aktyorluğu fakültəsinə Mehdi Məmmədovun kursuna qəbul edilir. 1962-ci ildə təhsilini tamamlayıb təyinatla akademik Milli Dram Teatrına göndərilir. Elə həmin ildə də Böyük Dayaq filmində Qaraş obrazını canlandırır. Bu rol onu çox məşhurlaşdırır. Müəllim olmaq istəməyib aktyorluğu seçəndə inciyən atası, oğlunun necə uğurlu aktyor olduğunu görəndən sonra onu bağışlayır. Həsən Məmmədov daha çox kino aktyoru kimi tanınıb sevilir. Davamlı çəkilişlərə dəvət aldığı üçün teatrda oynamağa vaxtı qalmır. 1972-ci ildə isə teatrdan çıxıb Azərbaycan Film Kinostudiyasında işləməyə başlayır. Həsən Məmmədov bir-birinin ardı Öncə Möcüzələr adasında Nazim, İstintak davam edir də Əzimov, Bir Cənub şəhərində də Murad, Sevildə Balaş, Yeddi Oğul İstərəmdə Bəxtiyar, Axırıncı Aşırımda Abbas Qulubəy, Gün Keçidi'də Oktay, Alma Almaya Bənzərdə Qurban, Dədə Qorqudda Dədə Qorqud, Evlənmək İstəyirəmdə Mirzə Səfər və başqa obrazları canlandırır. 50-dən çox filmdə rol alan aktyor sənət yoldaşlarının xatirində istedadlı, təvazökar, həlim xasiyyətli və məsuliyyətli insan kimi qalır. Kinostudiyanın yaxınlığında kirayə qaldığı həyətdə Lətifə xanımla tanış olur, 1967-ci ildə ailə qururlar. Onların Aynur və Əvəz adlı iki övladı dünyaya gəlir. Həsən Məmmədov həyat yoldaşını o qədər sevir ki, hətta Gün Keçdi filmindəki öpüşmə səhnəsindən qətiyyətlə imtina edir. 1992-ci ildə Həsən Turabovun dəvəti ilə yenidən teatra qayıdır və ömrünün sonuna qədər orada çalışır. Yaradıcılıq uğurlarına görə iki dəfə dövlət mükafatına, 1982-ci ildə Xalq Artisti Fəxri adına, 1998-ci ildə Şöhrət Ordeninə layiq görülür. Ömrünün sonlarına yaxın ürək xəstəliyindən və qan təzyiqindən əziyyət çəkir. Ürəyindən əməliyyat olunur. 2003-cü il avqustun 26-sı dünyasını dəyişir. İkinci Fəxri Xiyabanda dəfn edilir.